Salam, hər vaxtınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahiddir. Əvvəlcə iyunun 22-si Hicri Şəmsi təqvimi ilə Tir ayının 1-nə olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Ərdəbildə təbii fəlakət qurbanları ilə bağlı eyləm keçirilib. İran Belarus bazarından Azərbaycanı sıxışdırmaq istəyir. 26 senatordan Bidenə İranla bağlı xəbərdarlıq. Laçın, Xocavənd, Şuşa və Xocaldakı mövqelərimiz atəşə tutulub. Kiyevdə partlayış, ölən və yaralananlar var. İndi isə daha ətraflı. İyunun 21-də Ərdəbil şəhərində Germi və Biləsuvar bölgələrində sel daşqınlarından zərər çəkənlərlə bağlı eyləm keçirilib. Fəallar şəhər məhəllələrinin divarlarına yazılı vərəqələr və çağırışlar yapışdırıb, paylaşaraq azərbaycanlıları təbii fəlakət qurbanlarına yardım etməyə çağırıblar. Çağırış və vərəqələrdə Bulut Qaraçörlü Səhəndin özgə çırağına yağ olmaq bəstdir, doğma illərimiz qaranlıqdadır deyə şeiri yazılıb. Qeyd edək ki, iyunun 14-dən başlayaraq Ərdəbil əyalətinin Biləsuvar və Germi bölgələrində baş verən sel daşqınları nəticəsində 8 nəfər həyatını itirib, yüzlərlə ev və minlərlə hektar əkin sahələrinə ziyan dəyib. Davam edirik. Təbriz, Üsküv və Tüfarqan şəhərlərinin İran parlamentindəki nümayəndəsi Məsud Pezeşkiyan hökumətin məcburi hicabla bağlı siyasətini tənqid edərək məcburi hicab qaydalarının tətbiqini məntiqsiz adlandırıb. Xalq dirənib və məcburi hicabı istəmədiyini deyir. Bu fikirləri Təbriz, Üsküv və Tüfarqan şəhərlərinin İran parlamentindəki nümayəndəsi Məsud Pezeşkiyan özünün sosial media hesabında qeyd edib. Hicabı zorla tətbiq etmək olmaz. Məsələnin məntiqi həll yolunu axtarmaq lazımdır. Bu hərbi güclə mümkün olmayacaq deyə millət vəkili qeyd edib. İran dövlətinin PKK terrorçuları ilə əlaqələri üzə çıxıb, belə ki, terror təşkilatından bir müddət öncə ayrılan Sərhəd Kərim Molla rejiminin əməllərini ifşa edib. PKK terror qruplaşması İranın komandanlığı altında fəaliyyət göstərir. Bu barədə terror təşkilatından bir müddət əvvəl ayrılan Sərhəd Kərim açıqlama verib. 2003-cü ildə İrana müdaxilə etməliydik, lakin Bayık buna icazə vermədi. Artıq PKK liderlərinin iradəsi ilə heç bir fəaliyyət həyata keçirilmir. Əməliyyatlar İranın əmri və istəyi ilə həyata keçirilir, deyə Sərhəd Kərim bildirib. Sərhəd Kərim deyib ki, PKK liderləri İranın əmri ilə hərəkət edir. Onlar İranın 100% Hizbullahın təsiri altındadırlar. İrana ziyan dəyməsin deyə əllərindən gələn edirlər. İran və Belarus Respublikası arasında 5 əməkdaşlıq sənədi imzalanıb. Bu barədə İranın Belarusdakı səfiri Əlirza Saniyev məlumat verib. Saziş İrandan Belarusa bal, toyuq əti, yumurta və süd məhsulları ixracı sahəsində əməkdaşlığı nəzərdə tutur. Səfir Belarus bazarında Azərbaycan, Türkiyə və Özbəkistan kimi ölkələrin daha aktiv olduğunu vurğulayıb. Bildirilib ki, İran şirkətlərinin və iş adamlarının sözü gedən ölkələrin şirkətlərinin yerini tutması vacibdir. Qəribədir ki, bu məhsulların heç biri İranda tapılmır. Son illər xüsusilə toyuq əti, yumurta və süd məhsullarının qıtlığına görə dəfələrlə İranın iri şəhərlərində etirazlar baş qaldırıb. Mağazaların qarşısında uzun növbələr yaranıb. İran hansı məhsullarla Belarus bazarında Azərbaycan və Türkiyəni sıxışdıracaq maraq doğurur. Amerikanın hər iki partiyasından 26 senator Biden administrasiyasına İranla bağlı xəbərdarlıq edib. Senatorların prezidenti göndərdiyi məktubda Tehranla yararsız anlaşmanın nəticəsiz olacağı vurğulanıb. İyunun əvvəllərində Amerika və İsrail Ümumi Əlaqələr Komitəsinin təşəbbüsü ilə hazırlanmış məktubu imzalayanların bəziləri 2015-ci ildə İranla nüvə danışıqları və sonradan bərpası məsələsində Bideni dəstəkləyənlərdir. Məktubda İranın sabitliyi pozmaq istiqamətində fəaliyyətinə qarşı daha effektiv işlərin görülməsi tələb olunur. Senatorlar İranın nüvə fəaliyyətində hər hansı irəliləyişə qarşı birgə beynəlxalq hərəkətlərin vacibliyini vurğulayıblar. Məktubda bildirilir ki, İranın sabitliyi pozmaq istiqamətində fəaliyyətinin Çin tərəfindən tətiklənməsi diqqət mərkəzində olmalıdır. Tehran uranın zənginləşdirilməsini 90%-ə qaldırarsa, Biden iqtidarı BMT-nin sanksiyalarının yenidən tətbiq olunacağına Avropadan zəmanət almalıdır. İranda etirazların başlamasından bu yana insan haqları ilə bağlı durum pisləşib. Bunu BMT-nin İnsan Haqları Ali Komissarının müavini Nida Əl-Naşif deyib.
BMT-nin İnsan Haqları Ali Komissarlığının müavini Nida Əlinaşiyev təşkilatın İran Haqları Şurasına yazdığı hesabatda bildirib ki, etirazlarda azı 44 uşaq, o cümlədən 10 qız öldürülüb. Onların əksəriyyəti Sistan və Bəlucistan əyalətində qətlə yetirilib. Təxminən 20 min nəfər də həbs olunub. Təhlükəsizlik qüvvələri məcburi etiraf almaq niyyəti ilə həbs olunanlara işgəncə verib. Habelə qadınlara, kişilərə və uşaqlara cinsi zorakılıq göstərdi. Həmçinin həbsxanalar məhbuslara müalicə xidmətlərindən imtina edib. Məhkumlar səhiyyə xidmətindən yararlana bilmir deyə hesabatda vurğulanır. Əlinaşiyev İranda qızlar oxuyan məktəblərə hökumətin əli ilə kimyəvi hücumun edildiyini də bildirib. 1000 nəfərdən artıq qız şagird 20 əyalətin 91 məktəbində kimyəvi maddələrlə zəhərlənib. Lakin İran rəsmiləri bu hadisələr barədə ziddiyyətli açıqlamalar verirlər deyə hesabatda bildirilir. İranın sonuncu şahı Məhəmməd Rıza Pəhləvinin oğlu Rıza Pəhləvi sosial şəbəkədə ölkənin gələcək siyasi quruluşu barədə fikirlərini yazıb. Qovulmuş şahın oğlu deyib ki, İran üçün yeganə seçim konstitusiyalı monarxiyadır. Pəhləvinin fikirlərini şərh edən politoloq Asif Nərimanlı Günastıvaya açıqlamasına bildirib ki, şahın oğlu ilə bağlı plan quranlar İrandakı mövcud reallıqları bilmirlər. İranda 30 milyona yaxın azərbaycanlı, xeyli sayda qeyri-fars millətləri, ərəblər, kürdlər, bəluçlar, türkmənlər yaşayır. Rejim dəyişərsə onların hüquqları məsələsi necə olacaq? Şah dövründə ən çox hüququ pozulan xalq azərbaycanlılar olub. Pəhləvi dönəmində türk dilinin azərbaycanlıların milli kimliyinin məhv edilməsi istiqamətində önəmli addımlar atılıb. Bu gün onlar rejimi tərəfindən Azərbaycan türklərinə qarşı aparılan etnik diskriminasiya siyasətinin kökü elə şah rejimi dönəmində qoyulub. Bu baxımdan soydaşlarımız üçün bizim üçün ciddi suallar yaranır. Politoloq hesab edir ki, Rıza Pəhləvinin ölkə daxilində dəstək qazanması real deyil. Onun İran xalqının dəstəyini qazanacağı şübhələr yaradır. Mənim fikrimcə, rejim dəyişərsə, oradakı xalqların istəklərini, tələblərini nəzərə almadan hər hansı kənar müdaxilə ilə hakimiyyəti dəyişdirmək cəhdləri uğur qazanmayacaq. İranda rejim dəyişikliyi məsələsinə bir mənalı yanaşma olmamalıdır. Azərbaycanlılar İranda böyük bir toplumdur. Bu məsələdə soydaşlarımızın rəyi nəzərə alınmalıdır. Buraxılışımız davam edir. İyunun 22-si saat 02:15-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gorus rayonunun Burin yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Laçın rayonunun Əhmədli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə atıcı silahlardan atəşə tutub, bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Nazirliyin digər məlumatına əsasən ermənilərin fortifikasiya qurğuları quraşdırmaq cəhdinin qarşısı alınıb. Bundan başqa iyunun 21-i saat 23:05-dən iyunun 22-si saat 08:15-ədək Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd, Şuşa və Xocalı rayonları istiqamətlərində yerləşən mövqeləri də atıcı silahlardan fasilələrlə atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Həmçinin qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri kənd təsərrüfatı işləri adı altında ordumuz Ağdam və Xocalı rayonları istiqamətlərində yerləşən mövqelərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirəsalmaz tədbirlər nəticəsində aparılan mühəndis işləri dərhal dayandırılıb. Dövlət Təhlükəsizlik Xidmətinin apardığı araşdırmalar nəticəsində Azərbaycan vətəndaşı olan 13 terrorçunun gizləndiyi yer müəyyənləşdirilib və onlar ölkəyə gətirilib. Bu barədə DTX məlumat yayıb. Dövlət Təhlükəsizlik Xidmətində aparılmış araşdırmalar nəticəsində Azərbaycan vətəndaşlarından ibarət ölkə hüdudlarından kənarda terror aktlarının törədilməsi ilə müşayiət olunan dini düşmənçilik, dini radikalizm və dini fanatizm zəminində aparılan silahlı münaqişələrdə iştirak etmək məqsədi ilə qeyri-legal yollarla Suriya Ərəb Respublikasının ərazisinə keçdikdən sonra həmin dövlətin İdlib şəhərində xüsusi hazırlıq düşərgəsində təlimlərə cəlb olunaraq müxtəlif növ odlu silahlardan istifadə qaydalarına yiyələnmiş Taifatul Mansura adlı qanunsuz silahlı dəstənin tərkibində döyüşlərdə iştirak etmiş sabit qrupun üzvləri müəyyən olunub və barələrində beynəlxalq axtarış elan edilib. Məlumatda deyilir ki, başlanılmış cinayət işi üzrə həyata keçirilmiş əməliyyat istintaq tədbirləri ilə yuxarıda qeyd olunan cinayət əməllərini törətmiş 13 nəfər Azərbaycan vətəndaşının xarici ölkə ərazisində gizləndikləri yerlər müəyyənləşdirilib və onlar beynəlxalq axtarışa dair qarşılıqlı hüquqi yardım proseduru çərçivəsində müvafiq tədbirlərlə saxlanılaraq Azərbaycana gətirilib. Sözügedən şəxslər Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb olunaraq məhkəmənin qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilib. Hazırda kompleks istintaq əməliyyat tədbirləri davam etdirilir.
Dünya gündəminə nəzər salaq. Ukraynanın paytaxtı Kiyevdə çox mərtəbəli binada partlayış baş verib. Hadisə zamanı bir nəfər ölüb, iki nəfər yaralanıb. Bu barədə RBK Ukrayna Kiyev meri Vitali Kliçkonun Telegram paylaşımına istinadən məlumat yayıb. Partlayış Desinyansk rayonunda qeyd alınıb. Dağıntılar altından bir nəfərin meydi tapılıb. Axtarış xilas etmə əməliyyatları davam etdirilir, deyə Kliçko deyib. Fövqadə hallar dövlət xidmətindən verilən məlumata görə 16 mərtəbəli binada qazın partlaması nəticəsində 4 mənzil dağılıb, 6 mənzili isə ziyan dəyib. 18 nəfər xilas edilib. Fəsadların aradan qaldırılmasına 70 nəfər və 13 texnika cəlb olunub. İsveçrə Konfederasiyasının prezidenti Alin Berset gözlənilmədən bu ilin sonunda istifa verəcəyini elan edib. 51 yaşlı sosial demokrat hazır ki, legislativ müddət başa çatdıqdan sonra Federal Şuranın üzvlüyünə namizədliyini irəli sürməyəcəyini bildirib. Alin Berset 2012-ci ildən İsveçrə Federal Şurasının üzvüdür və prezidentliklə bərabər Səhiyyə və Daxili İşlər Naziri vəzifəsində tutur. Federal Şuranın 7 üzvü nazir vəzifələri ilə yanaşı növbəti ilə 1 il müddətinə prezident vəzifəsində həyata keçirirlər. Siyasətçi Federal Şuradan getmək qərarını 12 illik uzun müddət ilə əlaqələndirib. O, karyerası boyunca heç bir işdə bu qədər uzun müddət çalışmadığını ifadə edib. Berset'in Federal Şuradakı postuna təyinat parlamentin hər iki palatasının birgə səs verməsi əsasında baş tutacaq. Polşada 3-cü Avropa oyunlarının açılış mərasimi keçirilib. Tədbir Krakovda yerləşən Mirski stadionunda gerçəkləşib. Mərasim ev sahibi Polşanın bayrağının arenanın mərkəzinə gətirilməsi ilə start götürüb. Bayraq xüsusi hazırlanmış dirəkdə təntənəli şəkildə ucaldılıb. Daha sonra Polşa tarixinin müxtəlif dövrlərini özündə əks etdirən səhnəciklər təqdim olunub. Ardınca mərasim bədii hissə ilə davam edib. Daha sonra meydana yarışın rəsmi maskotları Krakuşek və Salamandra Sandra dəvət olunublar. Onlar ortaq biz birlikdəyik şüarını səsləndiriblər. Özündə Polşanın elm, mədəniyyət və ədəbiyyat sahəsində dünya şöhrətli şəxsiyyətlərinin əsərlərinin məzmununu bir neçə kompozisiyada açılışı izləyənlərə təqdim edilib. Tədbirdə həmçinin Beynəlxalq Olimpiya Komitəsinin prezidenti Thomas Bachın müraciəti səsləndirilib. Son olaraq oyunların məşəli arenaya gətirilib və stadiondakı məşəl alovlandırılıb. Bununla da 3-cü Avropa oyunları açıq elan olunub. Mərasim atəşfəşanlıqla yekunlaşıb. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Ərdəbildə təbii fəlakət qurbanları ilə bağlı eyləm keçirilib. İran Belarus bazarından Azərbaycanı sıxışdırmaq istəyir. 26 senatordan Bidenə İranla bağlı xəbərdarlıq. Laçın, Xocavənd, Şuşa və Xocalıdakı mövqelərimiz atəşə tutulub. Kiyevdə partlayış, ölən və yaralananlar var. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağım əsas xəbərlər bunlar idi. Növbəti buraxılışda görüşmək ümidi ilə salamat qalın.